asalma. Sen sadece bir oyuncak, sen sadece bir figür. Garibe kuruluşlar, bu düğünlenmiş hisler. Mən hər il böyüdüyücə kul olduğumu başa düşürəm. Sən hər il həyat qanunlarına daha çox öyrəşirsən. Deyəsən dişləyiblər səni də sən vampirləşirsən. Günəşin çadrası qaranlığımı qətiləşdir. Şeytanın bicliyi də arzularım gerçəkləşdi. Şeytanın rahibələrə danışdığı nağıllardan ehtiras qələmimdə tənalığım itiləşdi. Mən sanki yazıçısı ölmüş yarımçıq poema. Mən sanki daşlanmağa məhkum ölümcül arena. Mənim ovcumda qan izlərini yalayıb baxışlarım. Ən müqəddəs günahım o Maria Magdalena. Məni çarlığa çəkin, daralacınlanasın. Bağlayın dəmir yolla, boğun damarlarımı kəsin. Dərimi soyun mənim, göndərin sürgünlərə. Siz ancaq öldürəndən sonra qiymət verirsiniz hə? Həqiqət axtarışlarımda günahlara batdım. Sevgisi uğrunda uçural olan pərvanələr. Məni çarmıxa çəkin, daralacınlanasın. Ancaq bu cür yaranır qəhrəmanlar, əfsanələr. Görəsən necə dadar qanla qum. Həyatın pərdə arxasında kimlər unutulub. Uşaq arzusu qədər təmiz gözlərinə baxdım. Onların dərinliklərində mən özümü tapdım. Dörd divar fəlsəfəsi köhnə qramofonda retro. Keçmişin trayektoriyasında nə qədər əyri vektor. Piyada addımların sonsuzluğuna qarışdıqca həyat düzəlmir, sadəcə düz görünür alışdıqca. Elə bil səhv qama, obyektiv dəni fokus. Taleyin dostlarından gəldi dar günümdə korpus. Bu nə Garcia Marquez, nə üzüllikdən halıq. Sadəcə baş verənlər tanış sürəti xatırladır. Saatın əqrəbləri sancır zaman zəhəri ilə.